Geceniz xeyir İTV Xəbər efirdədir, studiyada Ceyhun Əlidir. Prezident İlham Əliyev birinci xanım Mehriban Əliyeva Füzuli, Cəbrayıl və Zəngilan rayonlarına səfər ediblər. Dövlət başçısı və birinci xanım Füzuli rayonunda Horadiz, Cəbrayıl, Zəngilan, Ağbənd avtomobil yolunun tikintisi ilə tanış olub. Cəbrayıl rayonunda Horadiz, Ağbənd dəmir yolu xəttinin Sultanlı stansiyasının və Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin 330-110 kV-luq Cəbrayıl enerji qovşağının təməl qoyma mərasimində iştirak ediblər. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan rayonuna gəliblər. Dövlət başçısı və birinci xanım Zəngilan Beynəlxalq Hava Limanının Heydər Əliyev Fondu tərəfindən inşa olunan Zəngilan məscidinin tikinti işləri ilə tanış olub, İşğal və Zəfər muzeyləri kompleksinin təməl qoyma mərasimində iştirak ediblər. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya Zəngilan şəhərinin baş planı təqdim olunub. Birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Zəngilan rayonuna səfərlə bağlı paylaşım edib. Yolumuz Zəngilanadır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Paylaşım da belə deyilir. Növbəti paylaşımını isə birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Zəngilan rayonundan edib. İTV Xəbər efirdədir. Ənənəvi mediyadan yeni mediyaya keçid qlobal trendlər və hədəflər mövzusunda dəyirmi masa keçirilib. Tədbirdə 12 ölkədən 30-dan artıq jurnalist iştirak edib. Medianın İnkişafı Agentliyinin nümayəndələri, xarici media subyektlərinin rəhbərləri və Türkiyəli jurnalistlərlə bağlı müxtəlif müzakirələrdə iştirak ediblər. Media İnkişaf Agentliyi və bizim Türkiyədən olan həmkarlarımızdan birlikdə bir dəyirmi masamız var. Dəyirmi masanın mövzusu Azərbaycanda ənənəvi medianın yeni mediyada keçidin perspektivlərinin müzakirə olunmasıdır. Belə bir müzakirənin keçirilməsi Azərbaycanda islahatların həyata keçirilməsi istiqamətləri üzrə də bizə bir müvafiq bir köməklik göstərmiş olacaq. Teknolojik gelişmələr həyatımızı çox etkiliyor. Yəni yarın öbür gün insanlarımız artık televizyon başında. Belki de bizi hiç izlemeyecekler ve televizyon hiç olmayacak. Bizim Türk devletleri olarak, bölge olarak, Türk milleti olarak buna hazırlıklı olmamız lazım. Kendimizi buna adapte etmemiz lazım. İTV Xəbəri təqdim etdik. Geceniz xeyirə qalsın.